السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبت الوحي. الرحيم وبه نستعين إنه خير ناصر ومعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم صل على محمد وآل محمد وأجل فرجهم ولعن أعداءهم أجمعين صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. Salam değerli dostlar, Muharrem ve Sefer ayları bitmiş ve Rabiul Evvel ayı gelmiştir. Ve bu aylarda Muharrem ve Sefer aylarında yaptığınız bütün ibadetler, itaatleri Allah Teala'na and verirəm Muhammed ve Ali Muhammed'in ehtiramına xatir. Biz əzizlerden qəbul buyursun. İnşallah ki dualarınızda biz həqirləri de yaddan çıxartmamızdır. İltiması dualarımızdır. Ben de həmişə sizleri dua edirəm. Rəbbim inşallah İmam Hüseyin Aleyhisselatü Vesselam'la məşhur eləsin hamımızı. Bu dünyada o həzrətin ziyarətini, bu dünyada da şəfaətini nəsib eləsin. Benim əzizlerim, Rəbiul Əvvəl ayında bir çox əlamətlər, hadisələr baş vermişdir ki, fitirvar olaraq, onlara, fehristvar olaraq onlara işarə edirəm. Deməli, bu ayda olan həm kədərli, həm də xoş hadisələr baş verib. Xoş xəbərlər budur ki, Peyğəmbər Əkrəmin mövludu bu ayda baş verib. Leylətül Məbid işarə edəcəyiz Peyğəmbər Əkrəmin yerində yatma, Əmir Əl-Mömin Əl-Əsələtü və Səlamu Hazretin yerində yatdı və ayə nazil oldu. Və minə nəs mən yəşri nəfsə uqtığa əmrzatillah və Allahu rəuhun bil-ibəd. İşarə edəcəyiz bu ayənin nazil olma məsələsi, şənin uzulu və Peyğəmbər Əkrəmin hicrəti, o Həzrətin Mədiniyə daxil olması, Əmir Əl-Möminin Əl-Əleyhisselamın imamətinin başlanması, həqiqi imamətinin başlanması Peyğəmbər Əkrəmin şəhadətindən sonra idi və İmam Sadiq Əleyhisselatü Vəssalamın mövludu, İmam Həsən Əskərinin Əleyhisselam şəhadətindən sonra Hazreti Veli-i Əsr, Əcəllallahu Teala Fərəcəhu Şərifin imamətliyinin başlanması xoş hadisələrdəndir. Amma qəmli hadisələrdən var. Onlara qəmli və qorxulu hadisələrdə işarə etməzdən öncə bir dənə də hədislərə işarə edeyim. Məsələn, yadda qalan hadisələrə Peyğəmbər Əkrəmin Xədicə ilə Hazreti Xədicə ilə izdivacı Hazreti Məsumə salamullahi aleyhanın quma daxil olması bu aylarda baş verib. Və bu ayda baş vermiş xoş xəbərlərdən bəziləri Yezid ibn Muaviyənin, Ömər Sədin, Ömər ibn Xəttabın ölümü də bu ayda baş vermiş hadisələrdəndir ki, Əhl-i Beyt Əleyhissalama şadlanan günləridir. Namaz bu ayda vacib oldu mənim əzizlərim. Namaz dinin, İslamın sütunudur və unudulmayacaq bir hadisədir. Namaz olmayanın dini yoxdur, bilirsiniz. Ona görə namaz, yəni düzgün, Əhl-i Beyt insanımın buyurduğu kimi namaz olmaq məsələsi çox önəmlidir. Hətta o qədər önəmlidir ki, İmam Sadiq əleyhissalatü vəssalam dünyadan gedən günü o həzrətin sahabələrindən birisi ki, gözləri də görmürdü, gəlir, gecikir. Və gəldikdən sonra görür ki, Həzrət İmam Sadiq Əleyhissalatu Vəssalam dünyadan gedib. Bu zaman o Həzrətin xanımı, İmam Kazım Əleyhissalamın anası deyir ki, ya filan kəs, Əbu Bəsir, kəşkə olaydın, görəydin ki, İmam Sadiq Əleyhissalatu Vəssalam nə buyurdu. Soruşanda o Həzrətin xanımı buyurur ki, Həzrəti Həmidə xanım, buyurur ki, dedi, bütün qohumlarını, aqrabalarını, yaxınlarını, deyəlim, öz balalarını, övladlarını, əzizlərini yığdı bir yerə. Dedi ki, eşidin və bilin,
Men ala men yestahiqu bis la tanalu şefaatuna men istahaqu bis salat. O kəslər ki namazı gündüz sayarlar, onlar mənim şəfaətimə nail olmayacaqlar. Buradan nə çıxır mənim əzizlərim? Namazı gündüz sayan belə deyir ki, mən şəfaət eləməyəcəm. Amma namazı qılmamaq nə deməkdir o zaman? Eşidirik, görürük ki, bəziləri deyir, bir zaman namaz qılırdı, şiə də özlər, namaz qıldım, sonra tərk elədim. Bu nə anlama gəlir? Əgər gündüz saymaq biliyor, bilmirsiniz mi, gündüz saymaq nə deməkdir? Deyəlim, namaz azan oxunub, amma heç tərpənmir, gedir namaz qılmır. Gözlüyü, sonra deyir ki, mən, namazı ki, mən deyir, vaxtında qılıram ki, məsələn, qəza ki, olmuyor. O ki, vaxtından keçirdir, bu özü namazı yüngül saymaqdır. Hansısa bir işlə onu əvəz eləmək elə bu namazı yüngül saymaqdır. Deyir, namaza demə işim var, işə demə ki, namazım var. Bütün müəllimlər ümumiyyətlə proqram quranda birinizi namazla uyğunlaşdırırlar. Siz əzizlərə bir şey deyin, mənim əzizlərim. Deməli, bəzi insanlar proqram quranda, gündəlik proqram quranda müvəffəq olmurlar. Neçin bilirsiniz, mömin olaraq proqram qurur, hər bir şeydir, arada bir boş vaxt atır, deyir ki, bu da mesela namazda bir zamanım var, gedim namaz. Belə düşünürlər. Elə bir ki, namaz, məsələn, hər bir şeydir. Əsil şeyləri başqa şeylərə qoyurlar. Oysa ki, Allah da Allah buyurur, zəfələn məhzə zariyyət sürətində olmalıdır, buyurur, mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə xəlq elədir. Mən xələqdül cinnə vəl insə illə liyəbuduni. Mən cinləri və insanlara mənə ibadət eləsinlər deyənə xəlq elədim. Əlbəttə bunu anlayırıq ki, ibadət mütləq mərifətlə olmalıdır. Əgər mərifət olmasa, o sadəcə olaraq itaətdir. Deyir, ağa deyir, sürdəriyə, sürdəriyə, səm ən vətaətən. Çoxlarının ibadəti böylədir, itaət edirlər sadəcə. Şey olmasına da rağmen. Ama mərifət olanda hə, o itaat üstəgəl mərifət eləyir, bərabərdir ibadət. Belə olur. O zaman ona Allah Teala əb deyə xitab edir. O zaman onun məqamı gedir yuxarı və Allah Teala'nın əbdlərinə xalis xas olan padaşları, mükafatlarına da layiq olur. Və əbdlikdə də üstün mərtəbə var, aşağı var, orta var. Bəzən Allah da Allah kitabını deyir ki, buyurur, nə əməl əbd, nə gözəl əbddir. Ona görə çalışmaq lazımdır itaətlərimizi, ki bunu ki eləyirik, həm də mərifətlə olsun. Amma hər nə olursa olsun, zamanında olması lazımdır. Azan deyildisə, deməli namazın vaxtı girib və Allah da Allah. O zaman möminlərin proqramı belədir mənim əzizlərim. Birinci namazı qoyurlar, başqa bir şeyləri. Deyəlim, bir namazdan o bir namazın arasını deyəlim, doldururlar başqa bir şeylərlə. Bir səhər vaxt keçsin, məsələn deyirəm. Məsələn, əsas namazdır. Dünyaya gəlmişik, ibadət və itaat edək Allah da deyək. Əlbəttə, bunu da deyim sizə istərə ki, mərifət Allahı tanımaq nəzirdir. Dediyimiz kimi, bu nəfs dərsləri var. İnsan özünü tanısa, o zaman da Allah dağlanı tanıyır. Mən ərəfə nəfsəhu, fəqəd ərəfə Rəbbə. Kim özünü tanısa, nəfsini tanısa, həqiqətən Rəbbini də tanıyır. Özünü tanımaq nə cür olur? İnsan dediyim kimi o qüvvələri tanıyacaq. O qüvvələri tanımaq nə cür? O qüvvələrin günahlarını tanıyıb, onlardan uzaqlaşacaq. Bu zaman özünü tanıyacaq. Özünü tanımaq həmən, Rəbbini tanımaq həmən. Bu barədə inşallah danışarıq. Sonra bu ayda baş verən pis və qorxulu hadisələr, narahat edici hadisələrdən. Odur ki, Əhl-i Beyt Əleyhissalamın müsibətləri var bu ayda da. Peyğəmbər Əşəmin dəfnindən sonra vəhy evinə hücum oldu. Üç kərə hücum oldu. Üçüncü kərədə də bu olaylar baş verdi. Həzrət-i Məhsul İbni Əlinin Əleyhissalam, onun şəhid olması, səkd olması, Həzrət-i Fatimiyyə Zəhra Salamullahi Əleyhanın yaralanması və s. bu ayda baş vermişdir. Və Maviyyənin qəsb elədiyi xilafətin ilk günü bu aya təsadüf edir. İmam Hüseyn əleyhissalamın Əhl-i Beytinin Şaha daxil olması, Yezid məlunun vasitəsi ilə Kəbənin viran olması, həmçinin səqifə cinayətləri bu ayda baş verir.
Hazreti Səkinə sallallahu aleyhi onun vəfatı, İmam Həsən Əsgəri aleyhisselamın şəhadəti, sonra Peyğəmbər Əşəmin müharibələrindən Bəni Nəzir müharibəsi, Doğmətül Cəndər müharibəsi də bu ayda baş verib. Həmçinin İmam Həsən aleyhisselatü vəsselamın sülhü də bu ayda baş verib. Bəzi Abbasi xəlifələri bu ayda dünyadan gedirlər. Bilirsiniz, Abbasi xəlifələri, yəni Abbasilər, Bəni Üməyyə ilə müharibə elədilər, onları necə deyəlim, məğlub elədilər. Amma nə adla? Əhl-i Beyt əleyhissalama xidmət eləmək adıyla. İnsanlar bezmişdilər Bəni Üməyyədən, onların zülmündən. Ona görə çox böyük canfəşanlıqla, könül razılığıyla Bəni Abbas'a yardım elədilər. Onlar da söz vermişdilər ki, onun xilafəti onlardan alıb, əsl sahibinə qaytaracaqlar. Amma maalesef aldıqdan sonra ən böyük cinayətlər, hətta onlardan da çox cinayətləri bunlar elədilər ki, inanın tarixin üzünü qaraldan cinayətlər oldu. Məsələlər, Abbasi xəlifəsi Musa, Mötəzim Abbasi, sonra Mədinənin zalim hakimi var idi, Davud ibn Əli, Davud ibn Əli, Malik ibn Ənəs, Əhməd ibn Həmbəl, onların hamısının vəfatı dünyadan getməsi bu dünyada baş vermişdir mənim əzizlərim. Sonra, deməli, Rəbiül-əvvəlin birinci günü nə baş? Bu gün dördüncü, beşinci günü olması lazımdır. Rəbiül-əvvəlin, indi təqvimə baxın. Deməli, bu ayda deməli, birinci günü Peyğəmbər Əşrəmin mübarək bədəninin dəfn olunması məsələsidir. Baxın, bir tərəfdən heç bilirdinizmi ki, mənim əzizlərim, Səqifədə iştirak edən insanlar, onlar Peyğəmbər Əşrəmin dəfnində iştirak eləmədilər. Onlar Peyğəmbər Əşrəmin mübarək cənazəsinə namaz qılmadılar. Siz bundan xəbəriniz var mı? Ayşədən nəql olunur, Allaha and olsun. Biz o zaman xəbər tutduq ki, Peyğəmbər başqa bir yerdə əlbəttə var. Məsələn, deyir, o mənim başımın o yanmışdı. Həzrətin dünyadan getməyi Əmir Əl-Mümin Əl-İslamın yanında oldu. Və bu məsələlər də var, Əhl-i Sünnət kitablarında da var, Şiyə kitablarında da var. Amma Ayşədən belə bir hədis var, mən sizə lap onun yerini də deyə bilərəm. Tarix İslam Zəhəbiyə baxa bilərsiniz. Zəhəbi, Sünnilərin böyük alimlərindəndir Tarix İslam kitabında. Birinci cil 528-ci səhifədə bunu deyib. Əs-Siratun Nəbəvi İbn Kəsirin kitabıdır. Dördüncü cil 538-ci səhifədə. Üstünə Əhmədə baxa bilərsiniz. Bu 6 dənə səhih kitablardandır, Sihal-i Sittədəndir. 6-cı cilt 62, 242, 274-cü səhifələrdir. Deyir, Ayşə dedi ki, biz Peyğəmbər Əşrəmin dəfnindən asla xəbər tutmadıq. Üçüncü gün onun hücrəsindən yüksələn fil və külünc səslərini eşitdik. Yəni, dəfn olunduğundan sonra anladıq ki, hə, böyle. Çünki başları qarışmışdı Səqifə məsələsində. Neçə günüydü orada bu işlə məşğul idilər. Bunlara lütfən diqqət edəlim ki, bu tarixdə nələr baş verdi. Məsələn, onlar iştirak eləməyib Peyğəmbər Əşəmə namaz qılmayıblar. Halbuki iki gün Peyğəmbər Əşəmin mübarək cənazəsində namaz qılmışdı. Həm gündüzləri, həm gecələri namaz gələrdi, namaz qılardı. Onların isə başı qarışmışdı orada xəlifə seçməliyə. Bəli, Peyğəmbər Əşəmin mübarək bədəni Rəbiül-əvvəl ayının birinci gecəsinin yarısında Əmir Əl-Müminin əleyhissalamın, Əli əleyhissalamın başı dəfn olundu. Sonra da belə bir Əli əleyhissalamın mübarək qəlbini dağladılar. Nə ilə? Bir tərəfdən həzrəti dəfa etmək müsibətidir. Bir tərəfdən insanlar gəlirlər, qüsur cəhənnə dəfn edirlər, əhəmiyyət vermirlər, laqeyd olurlar, örtədirlər, başqa işlərlə məşğullar. Bununla sonra həzrət də görürdü ki, məsələn, gələcəkdə baş verən şeylərdən, olaylardan xəbərdar idi, bilirdi. Bu insanlar əynə təshabın Quran demişkən, bunlar haraya gedirlər? Beləncə özlərini çox çətinliyə salırlar. Bazen olur, insan görürsən ki, baxırsan görürsən ki, tərəf, qarşı tərəf yanlışlıq edir. Bir tərəfdən ürəyin yanır. Ürəyin yanır, istəmirsən ki, o bu yanlışlıqları eləsin və deyir, çox kötü, pis yerlərə gedib çıxacaq bu məsələlər. Anlamır. Uşaqdır deyəlim, ya başqa birisi.
anlamır, gedir pis-pis yerlərə gedib tuta bilər. Onu oradan qorumaq istəyir, ürəyin yanında. Bir tərəfdən əhəmiyyət vermir uşaq ona, onun sözlərinə, ya bir insan. Qalır belə adam kəsləşir, ürəyinə daxil edir, bilmir neynə. Əmir Əlmon əleyhissalatu vəssalam da görürdü ki, nə cür insanlar bu boyda böyük bir məsələyə laqeyd qalırlar. Onların hamısı Qədir Xumda iştirak eləmişdi. Və onlar bir ildə insanlar nə var nə var ki, dünya malına mətadan bir neçə günlük dünya malı üçün o qədər bütün bəşəriyyəti neynirlər, sürüşləyirlər dəhalətə və zəlalətə sürüşləyirlər. Şeytanın proqramlarını yapırlar. Hədisdə var ki, Nəhcül Bəlağədə Peyğəmbər Əşəmdən sonra və Qədir Xum məsələsindən sonra şeytan ki, ah çəkmişdi və əlini üzmüşdü. Hətta onu bənzədir, elə bir heyma ki, bir köpəyə ki, ah edərsiniz, məsələn, oturub başını salıb aşağı və heç bir işi yoxdur, məsələn, oturub. Birdən bazen görür ki, birdən bir yad adam gələn kimi, bir şey hiss edən kimi, başını daldırır, ona tərəf götürür. Şeytanı belə bir şeyə bənzədir ki, şeytan artıq ümidini üzüb oturmuşdu bir tərəfdə. Elə ki, bu səqifə məsələləri başlayır, o zaman elə bir baş qaldırır və ayaqlanır və öz planlarını, şun planlarını həyata keçirməyə başlayır. Orada çox gözəl bir bənzətmə var Nəsir Bəlağıda. O adlı günləri xatırlayarkən Həzrəti Əmir Əl-Mömin əleyhissalatu vəssalam buyurardı ki, necə də deyirlər, sən niyə getmədin, şey eləmədin, mübarizə eləmədin, niyə görə öz haqqını istəmədin? Həzrət buyurur ki, mən nətər eləyim, Həzrətin mübarək bədənin dəfn olunmasını bir tərəfdə qoyum, gedim məsələn, xilafət və səltənət münaqişə edəydim, mən nə yapmalıydım? Şeyx Mufiddən var ki, buyurur, bir çox insanlar o Həzrətin dəfnində iştirak eləmədilər, ona namaz qılmadılar, Ənsar və mühacirlər arasında xilafət məsələsini həll edir. Sonra yazıblar ki, cəmaat əslən Peyğəmbər Əşəm 70-i dəmkədər deyildi. Cəmaat getmişdilər ki, hey deyirdi, bu deyirdi məndən olacaq, bu deyirdi məndən olacaq, yəni Ənsar və mühacir. Mühacirlər deyirlər, bizdən olacaq xəlifə, o deyirdi, bizdən olacaq. Belə münaqişələri var idi. Biri heç kədərlənmirdi Peyğəmbər Əşəmin dünyadan getməyini. Və hətta Müğayirə var, Əbubəkir və Ömərə xitabən deyir ki, əgər sonradan istəyirsinizsə bir işlər olsun, insanlarla işiniz olacaqsa, o zaman indidən bir iş deyilməlisiniz. Bu məsələni həll eləməlisiniz. Və belə bir ona yol göstərir onlara. Və Əbu Bəkir Ömər Peyğəmbər Əşəmin dəfnində dəqiqən deyirəm siz əzizlərə iştirak eləmirlər. Onlar başqaları ilə birlikdə səqifədə özləri üçün əmir seçirlər və gəlmirlər Həzrətin mübarək cənazəsində şirkət eləmirlər və Həzrət dəfn olunur və buyurur Əbdullah ibn Həsəndən hədis var, çox yerlərdə var ki, deyir Allaha and olsun Əbu Bəkir və Ömər Peyğəmbər Əşəmə namaz qılmadılar və 3 gün o Həzrətin bədəni dəfn olunmadı, baxmayaraq ki, 3 gün hələ zaman var idi və qeyfədəkilər öz işlərinə məşğul idilər. Sonra bu barədə İmam Baqir əleyhissalatu vəssalamdan da hədis var ki, nəcr olur ki, səqifədən heç kim oraya gəlmir, bu məsələ var və nə qədər insanlar gəlirlər. Sonra Ayşənin dediyi məsələni dedim siz əzizlərə. Baxın, bir şey soruşmaq lazımdır bunlara. Peyğəmbər Əkrəm səqifəni mi önərmişdi insanlara? Allah da Allah səqifəni mi demişdi, yoxsa Qədir Xumu? Quran-ı Kərimdə. Qədir Xumu. Qədir Xumu tapşırmışdı ki, Qədir Xumdan müğayət olun, Qədir Xumda olan olaylar. Əgər bu olay deyil, əgər önəmsəməzsənsə, bunu deməzsənsə insanlara, ey Peyğəmbər, risalətini yerinə yetirmiş olmazsan, o qədər önəmliydi. Və müsəlmanlar görün nə qədər Qədir Xumda iştirak edir. Orada isə 6 nəfərdən fazla bir adam yox idi o insanlar. Əlbəttə onların tayfaları da var idi. Onların tayfaları da bəkləyirdilər, xəbər gözləyirdilər. Belə. Və hətta qadınlar belə Qədir Xumda iştirak eləmişdilər. Bu qədər insanlar, bu qədər Allah-Taala tərəfindən təkidlər var ikən, insanlar nə cür oldu, unutdu bu məsələni. Nə cür də çabuq və istinad oldu, bu boyda önəmli bir məsələ. Və bütün bəşəriyyət qalatını getdi. Sonra mənim əzizlərim dediyim kimi, bu gündə, yəni Rəbiüləvvəl ayının birinci günü Leylətül-Məqdis hadisəsi baş vermişdir.
Yadınızda olsa, öncelerde işaret eləmişdim. Bəqərə surəsində bir ayə var. Deyir, Allah Teala gəlir, deyir ki, mən insan yaradacağım yer üzərində və bu zaman xəlifə yaradacağım. Bu zaman mələklər deyirlər ki, biz sənə taatdə bulunuruq, səni zikr qan tökəcək bir şeyi, dəstlərimi yaradacaq, qan fəsad edəcək. Bu zaman Allah da buyurur ki, inni ə'ləmu mə lə tə'ləmu. Mən elə bir şey bilirəm ki, siz onu bilməyəcək. Və Leylətül Məbit işte o məsələlərdəndir ki, Allah təbarəkə və təala və təqəddəs göyün pərdələrini açır və mələklərə buyurur. Yadınızda mı o vaxtı etiraz edirsiniz, deyirdiniz ki, elə bir şeylər mi yaradacaqdır? Şimdi baxın, işte mən bax bunun üçün yaratdım. Görürsünüz, nədir? Öz qardaşı, mənim Peyğəmbərimin canını qorumaq üçün nə cür canını, mübarək canını xətirə atır. Və o ayə nazil olur. Əlbəttə ondan öncə belə bir məsələ olur. Deyir ki, yəni həm Həzrəti Əmir Əl-Mömin əleyhissalatu vəssalamın Peyğəmbər Əkrəmin içində yatdığı gecə Allah Teala Həzrəti Cəbrail və Mikaila, ki, böyük mələklər idi, onlara xitabən buyurur ki, mən ikinizin də ömrünü uzun elədim, amma uzun qərardım. Bir, yəni birinizin ömrünü o birisindən uzun elədim. Hansınız istəyirsiniz bunu? Hansınız razısınız ki, o biri ömrünü öz qardaşına versin? Belə bir şey. Amma sizin ixtiyarınıza bırakıram. Hər kişi de uzun ömür istədi Allah Teala'dan. Bu zaman Allah Teala buyurur ki, baxın, yerə baxın, görün, əleyhissalam necə öz həyatını qardaşı Peyğəmbərə fəda edir. Və bilərək də bilir ki, onu 50 qılınclı 40 nəfər adam öldürmək istəyir, amma onunla biləsini yatır orada, öz mübarək canını fəda edir. İşte mən buna görə dedim ki, inni ə'ləmu mələ tə'ləmu. Mən elə bir şey bilirəm, mən bunlara görə yaratdım. Qur'an-ı Kerimdə bir ayə var, indi unutmuşam hansı ayə olmasıdır, amma bu türdür. Şeytan insanı deməli sürüklüyür, günaha sürüklüyür, sürüklüyəndən sonra onun o, məsələn, katilinə elə bir şey yapışır və deyir ki, İlahi, sən buna görə mi? Belə işarə elə ki, görürsən sən nədir ona görə, bu insanlara görə məni belirlədin, çıxartdın. Görə, amma bu səni də tanımır, mənə ibadət edir, itaat edir beləndi. Allah Teala məgər onlara görə mi yaratmışdı? Allah Təbarək və Teala o günahkar insanlara yaratmayıb ki, bazen insanlar deyir ki, qoli sərsəbə deyə xilqət, insanlar, insan bu həyatın nə bilim nəyidir, nəyidir, əzizəm. Əzizlərim, bunu biraz diqqətlə düşünməliyik. Allah Teala mənə və sənə görə yaratmayıb bu dünyanı. Bu aləmi xəlq eləməyib. Yalnız və yalnız Əhl-i Beyt əleyhissalama görə xəlq eləyib. Hədis-i kisada da var. Ma xələqtu de inni deyir bi izzəti və cəlali. Yəni mən bu yerdə bu, bütün bu kainatı, bu sakinləri və s. və s. onları saydıqdan sonra hədis-i kisada Allah Təbarək və Teala buyurur ki, mən bunların hamısını li'əclikum və li'məhəbbətikum. Bunları yalnız sizlərin məhəbbətinə və sizlərə xatir yaratdım. Bütün kainatları. Hətta mən sizə deyim, belə bir farçidir. Kuntu kənzənəxviyə orada dedi. Mən insanları öz məni tanımaq üçün yaratdım ki, məni tanısın. Allah Teala'nın ehtiyacı yoxdur tanınsın. Allah Tebarek ve Teala'nın ehtiyacı yoxdur tanınsın. Allah Teala Əhl-i Beyt əleyhim salamı tanıtmaq istədi bütün aləmlərə. Bu qədər mənim əzizlərim. Mən istəyirəm siz əzizlərə deyim ki, və ondan sonra mələklər gəlir, bu ayəni də gətirirlər. Və minən nəsi mən yəşri nəfsəhu bdiqa əmərzatillah və Allahu rəuhun bil ibad. Bu zaman mələklər deyilir ki, ya Əli, Allah, sənin də fəxr eləyir. Bu qədər mənim əzizlərim, sizlərə Allah tapışırdı. Sallallahu ala seyyidina Muhammed alihi zahirin ve Selam aleykum ya ahle beytin nubuvve ve mevzer resale و مختلف الملائكة و مهبت الوحي